Salam Kristal bir yaşayış kompleksində 3 otağa düzəlmə 41 kvadrat metr sahəsi olan mənzil çəkmiş göstərirəm. Bura mənzilimizin qonaq otağıdır. Mənzildə xaladenikdən başqa gördüyünüz əşyalar qalır. Yalnız xaladenik çıxır. Düzdür, elə gücdə əşya yoxdur. Amma yəni mətbəx mebeli, kombi, televizor, kondisioner bunlar qalır. Bura qonaq otağıdır. Mətbəx burada yığılıb. Ev sahibi tərəfindən iki otağa düzəlib, burada yerləşir yataq otağı. İşıqlı mənzildir. Alıb, yəni 350 manata da rahat kiraya verə bilərsiniz. Nağda pula satılır. Burada bir xoş mebel yığılıb. Burada isə hamam tualetdir. Start qiymət 63 min manatdır. Real müştəriyə indirim nəzərdə tutulub. Əmlakçı ilə əlaqə saxlayın, gəlin baxın. Sağ olun.